Belarus hakimiyyəti seçki qabağı saxlanmış müxalifət lideri və bloger Sergey Tixanovskinin həbsini daha 2 ay uzatdı. Azadlıq Radiosu Belarus xidmətinin məlumatına görə müxalifət lideri mayın 29-da Grodunda imza toplantısı zamanı saxlanıb. İndi istintaq komitəsi ona qarşı ictimai əsaslı pozma maddəsi ilə ittiham irəli sürüb və buna görə o 3 ilədək azadlıqdan məhrum oluna bilər. Tixanovski prezidentliyə iddiaçı, həyat yoldaşı Svetlana Tixanovskayanın təşəbbüs qrupunun rəhbəridir. YouTube'da yayılmış videoda saxlanarkən müxalifət liderinin bir qadın tərəfindən daima təqib olunduğu görünür. Qadın müxalifətçidən epidemiya vaxtı ətrafında olan bəzi adamların nəyə görə maskasız olduğunu soruşur. Tixanovski qadından qurtulmağa, uzaqlaşmağa çalışsa da qadın əl çəkmir və hətta müxalifət liderinin qolundan yapışaraq onu saxlamağa çalışır. Müxalifət lideri kadrda tərəfdarlarına dəfələrlə bunun təxribat olduğunu deyir. Bu vaxt məsələyə polislər qarışır və onu həbs eləyərək aparırlar. Mənbə yazır ki, Tixanovskinin özü prezidentlik uğrunda mübarizəyə hazırlaşırdı, amma ötən il keçirdiyi aksiyaya görə 15 sut qaldığından təşəbbüs qrupunu qeydiyyatdan keçirə bilmədi. Ona görə də təşəbbüs qrupunu həyat yoldaşı Svetlana yaratdı, Tixanovski isə onun rəhbəri oldu. Yerli hüquq müdafiəçiləri onu siyasi məhbus hesab edirlər. ATƏT və Avropa Parlamenti də onu azad etməyə çağırıb və Belarus hakimiyyətini sanksiyalarla hədələyiblər. Belarusda prezident seçkisi avqustun 9-una təyin edilib. Hazırda prezidentliyə 14 iddiaçının təşəbbüs qrupu namizədləri üçün imza toplayırlar. 26 ildir ki, hakimiyyətdə olan Lukashenko isə ölkəni heç kimə verməyəcəyini deyir. Zapomnite vy i vse, kto menya uslyshit. Stranu oni ne poluchat. Azadlıq Radiosu Belarus xidmətinin məlumatına görə istirahət günləri Minsk, Vitebsk, Grodno, Volkovsk, Brest və ölkənin digər şəhərlərində Tixanovskaya və digər müxalifətçilərə imza toplantısında uzun növbələr yaranıb. Təkcə iyunun 7-sində Minsk və Gomel'də azı 17 nəfərin saxlandığı bildirilir.